İşğaldan azad edilmiş hər bir rayonumuz zəngin iqtisadi potensialı, həmçinin kənd təsərrüfatı baxımından böyük imkanlara malikdir. Həmin ərazilər işğaldan əvvəl Azərbaycan da istehsal edilən kənd təsərrüfatı məhsullarının 35-40 faizə qədərini təmin edirdi. İşğal altında saxlanması 250 min hektardan çox məhsuldar torpağın istifadəsiz qalmasına səbəb olmuşdu. Bu gün isə artıq işğaldan azad edilmiş 7 min hektar ərazidə payızlıq əkin aparılıb. Bu torpaqlarda üzüm tülük, tütünçülük, pambıqçılıq, baramaçılıq, meyvə tərəvəz, bostançılıq və heyvandarlığın inkişafı üçün böyük potensial var. Azərbaycan ərazilərinin işğaldan azad edilməsi həm də ölkəmizin ərzaq təhlükəsizliyinə ciddi töhfə verəcək. Xüsusən də heyvandarlıq məhsulları ilə özünü təmin etmə səviyyəsi yaxşılaşacaq. Hazırda ölkəmizdə özünü təmin etmə səviyyəsi ət və ət məhsulları üzrə 82.5%, süd və süd məhsulları üzrə isə 86.2%-dir. Həmçinin Azərbaycanda dənlə bitkilər üzrə özünü təmin etmə səviyyəsi 70% -a çatır. Azad edilən ərazilərdə təsərrüfat fəaliyyəti bərpa ediləndən sonra bu məhsullarla özümüzü daha yüksək səviyyədə təmin edə biləcəyik. Qarabağ yeraltı və yerüstü təbii ehtiyatlarla da zəngindir. Bura əlvan metal filizləri, qızıl, cıvə, xramit, perlit, əhəng mərmər, əqiq, mineral sular və bu kimi başqa faydalı qazıntı yataqları. Həbələ geniş kurort potensialı daxildir. Ermənistan 30 il ərzində bu ehtiyatları kustar üsulla və ətraf mühitə ziyan vurmaqla tələyib. Saf havası, gözəl təbiəti olan Qarabağ tək Azərbaycanın deyil, dünyanın ən füsünkar yerlərindən biridir. Ona görə də Qarabağın iqtisadiyyatının dirçəlişi bu bölgədə hər şeydən əvvəl turizm üçün geniş imkanlar açır. Amma bu ərazilərə qayıdışın birinci addımı əlbəttə ki yol infrastrukturunun bərpasından keçir. Hələ ötən ilin oktyabr ayından tərtər rayonundan Suqovşana gedən yeni yolun çəkilişinə başlanılıb. Başqa bir yol isə Göygöl rayonunun Toğanalı kəndi istiqamətindən Kälbəcərə çəkilir. Eyni zamanda Xudafərin Qubadlı-Laçın avtomobil yolunun tikintisinə start verilib. Füzulidən Şuşaya çəkilən Zəfər yolunun inşası isə intensiv şəkildə davam edir. Kimərədənizənin sonundan əhəmiyyətli bir biz həmin o bərpa və yenidən qurma dövrünün başlanmasını müşahidə edirik. Həm nəzərə alınsa ki, Füzuldə beynəlxalq hava limanının ikinci tədavum edir. Bizim üçün çox mühüm əhəmiyyət daşıyan Füzul şah yolunun çəkilməsi intensiv şəkildə davam edir. Hətta gözlənilir ki, məhz aeroport ilin sonuna qədər ilkin mərhələdə istifadəyə veriləcək və eyni zamanda gözlənilir ki, İndi sonuna qədər söz gedən Azərbaycan tərəfindən düşəcək yol istifadəyə verilə biləcək. Çünki bu artıq Azərbaycan, Azərbaycan işğaldan azad olmuş ərazilərimizin Azərbaycan üçün qürur mər mərkəzi olan qürur şəhər olun şüailə birləşməsinə imkan verəcək. 30 il ərzində Erməni təcavüzünə məruz qalmış ərazilərə dəymiş ziyanın məbləğinə gəlincə bu təxminən 100 milyard manat həcmindədir. Beynəlxalq təşərrüatların prosesə cəlb edilməsi ilə iştirak edilən qiymətləndirmənin aparılması və həmin qiymətləndirmənin əsasında prosesin beynəlxalq səviyyəyə çıxarılması. Çünki burada həm eyni zamanda dəmir sıyana görə təzminatın ödənilməsi məsələləri var və bu istiqamətdə də fəaliyyətlər davam edir. Çünki birsə Dünya Bankının da dəmir sıyanın qiymətləndirilməsi ilə bağlı xüsusi metodologiyası var və 4 istiqamətdə təymin istiyarı yəni qiymə həmin metodologiya ilə qiymətləndirilməsi aparılır. Bu ə, həm təbii ki, infrastrukturə dəyən zeyəndir, infrastruktur tamamilə dağıdılıb. Eyni zamanda ə, digər ə, həm fərdi evlərə Ə, eləcə də sosial obyektlərə dəymirsə yanaşamda burada ə, digər həmin ərazilərin iqtisadi ərazilər dəymiş iqtisadi ziyan dairəcə qiymətləndir. Çünki əgər ə, bizim ə, həmin ərazilərimiz 27 il və ya 30 ilə yaxın işğal altında olmasaydı, onlar Azərbaycan iqtisadiyyatının xüsusi dəyər formalaşdırmaq imkanlarına malik olacağıydılar. Yəni səbəblərin ki, ə, Azərbaycanın ən böyük iqtisadi rayonlarından olan ə, Yuxarı Qarabağ və Kəlbəcər-Laca iqtisadi rayonu uzun müddət işğal altında olduğu dövrlərdə Azərbaycan iqtisadiyyatının ə təxminən 0.7%-ə formalaşdırıb. Amma böyük potensial var. Ölkə iqtisadiyyatının 0.1-ini formalaşdıracaq gücə malik olan iqtisadi rayonlarda baxılan bu da bir ziyandır. İnsan kapitalına dəyən ziyan metodologiyaya uyğun qiymətləndirilir. Köşünlər, ziyan, qiymətləndirilir. Metodologi olaraq qiymətləndirilir. Məzburi köçürülər insanların məzburi köçkün həyat yaşamasının əsasını dəymiş ziyan arıza qiymətləndirilir. Mələnsaytən biz metodoloji olaraq qiymətləndirib prosesin başlanması və güman olunur ki, yaxın vaxtlarda bu prosesin başa çatmasını görəcəyik. Böyük qaydışın təmin edilməsi üçün şəhər və kəndlərin bərpası və yenidən qurulması, həmin ərazilərdə müasir infrastrukturun yaradılması məqsədi ilə 2021-ci ilin dövlət büdcəsindən 2,2 milyard manat vəsait ayrılıb. Amma bərpa prosesinə büdcədənkənar mənbələrdən də vəsaitin ayrılması nəzərdə tutulur.